Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Salam, hər vaxtınız xeyirli olsun, istəkli tamaşaçılar, studiyamızın qonaqları, oyunumuzun iştirakçıları və bizi bu anda dünyanın hər yerindən izləyən sevimli soydaşlarımız. Mən Azərbaycanlıya milli bilik yarışması efirdədir. İlk öncə, mən Azərbaycanlıya milli bilik yarışmasının bütün heyəti sizi yeni 2018-ci il münasibəti ilə ürəkdən təbrik edir. Hər bir Azərbaycanlıya can sağlığı, yeni başlanğıclar, bol-bol uğurlar arzulayır. Bəli, bugün 2018-ci ilin ilk həftəsində yarışmamızın yeni 8-ci mövsümünün ilk oyununu keçiririk. Və bu oyun 2-ci Respublika Çempionatına başlanğıc verir. 2 il öncə mən Azərbaycanlıya milli bilik yarışmasının 1-ci Respublika Çempionatı doğma diyarımızın 40 bölgəsinin gənclərini bu intellekt meydanında bilik sınağına çəkdi. Bu ili isə ötən çempionatda iştirak etməyən, eləcə də bir daha iştirak etmək istəyi ilə müraciət edən bölgələrimizin gəncləri ilə birlikdə yenidən doğma vətənimizi tanıyacaq və tanıdacaq. Bugün bilik meydanımızda Abşeron gənclərinin zəkə döyüşünün şahidi olacaq. Əminəm ki, hamımızı qarşıda maraqlı dəqiqələr gözləyir. Odur ki, əziz tamaşaçılar, siz də biliklərinizi təzələməyə hazırlaşın. Biz hazırıq. Nədən başlayırıq? Əlbəttə ki, gənclərlə tanışlıqdan. Beləliklə, tanışlıq. Selcan Əlizadə, Elgiz Abıyev, Nailə Məmmədova, Sənan Rəhimli,
Nəzrin Əliyeva, İsmail Ağazadə, Şəbnəm İsayeva, Hidayət Hidayətzadə, Nazlı Əliyeva və Səkinə İsmailova. Hörmətli tamaşaçılar, iştirakçılarımızla tanış olduq. Sırada isə təşəkkürlərimiz var və mən ilk olaraq yarışmamızın birbaşa təşəbbüskarı olan Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə təşəkkürümüzü bildirmək istəyirəm. Gənclərimizə hədiyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə də təşəkkürümüzü bildiririk. Təhsil Nazirliyinə də təşəkkürlərimiz var. Və əlbəttə ki, yarışmamız ölkəmizdə və onun hüdudlarından kənarda milyonlarla tamaşaçılara yayımlayan Azərbaycan televiziyasına dərin təşəkkürümüzü bildiririk. Təşəkkürlərimiz bitdi. İndi isə əziz intellektuallarımız, iştirakçılarımız, mən sizə oyunumuzun qaydaları haqqında məlumat vermək istəyirəm. Bildiyiniz kimi bizim yarışmamız 3 turdan ibarətdir. Seçim, oyun və final turlarından. Oyun əsnasında hər turun qaydaları haqqında mən sizə məlumat verəcəm. İlk seçim turumuz olduğu üçün onun haqqında danışmaq istəyirəm. Seçim turumuzun qaydaları isə belədir. Mən seçim sualını səsləndirirəm. Vaxt getdi deyirəm. Studiyada zil səs səslənir. Bax, bu səs. Bu səsdən sonra siz düymələri basırsınız və kimin işığı birinci yansa o cavab vermək hüququ qazanır. Düzgün cavab verilsə, iştirakçı bura dəvət olunacaq və biz artıq yarışmamıza, oyun turumuza keçəcəyik. Şərtlər aydındırsa, aydındırmı şərtlər? Səsdən sonra basmaq lazımdır, bir də xatırladıram. Elə isə başlayaq, diqqətli olun, seçim sualı səslənir. Bugünkü yarışmamızda bütün seçim suallar Abşeron rayonu ilə bağlı olan suallardır və sual belədir. Abşeronun nisbətən cavan kəndlərindən sayılsa da, onun yerləşdiyi ərazi haqqında çox qədim mənbələrdə məlumat verilir. Tarixin atası adlandırılan Herodot Azərbaycana səyahət edərkən Yanar Dağda olmuş, onun yaxınlığında yaşayış məskəninin olduğunu qeyd etmişdi. Ərazisi 1174 hektar olan bu kənd hansıdır? Vaxt getdi. İsmail Ağazadə birinci olub. İsmail, buyurun cavabınız. Mənim fikrimcə Məhəmmədidir. Deməli cavabınız? Məhəmmədi. Məhəmmədli kəndi. Düzdür. Hörmətli tamaşaçılar, bugünkü yarışmamızın ilk iştirakçısı İsmail Ağazadədir. İsmail, buyurun. İsmail, xoş gördük. Xoş. Necəsiz? Sağ olun, yaxşı. Sizsiz. Sağ olun. Hazırsınız mı yarışmamıza? Həyəcanlısınız yoxsa? Yox. Yox? Uğurlar arzulayırıq sizə və özünüzü təqdim edin. Ağazadə İsmail, 1998-ci ildə Bakı şəhərində anadan olmuşam. 2006-cı ildə 112 nömrəli məktəbə daxil olmuşam. 2017-ci ildə bitirdikdən sonra Sumqayıt Dövlət Universitetinin Filologiya Fakültəsinə qəbul olmuşam. Boş vaxtlarımda kitab oxuyuram, intellektual verilişlərə baxıram, Osmanlı tarixi ilə maraqlanıram. Ondan əlavə idman fəaliyyətim də var. Real IQ-da idman ilə məşğul oluram. Bu qədər. İsmail, oyun turumuz haqqında məlumatınız var. Elə isə gəlin keçək mövzu seçiminə. Buyurun. Dil ədəbiyyat. Dil ədəbiyyat. Filologiyada oxuyursunuz, ona görə dil və ədəbiyyat. İsmail dil və ədəbiyyatı seçdi. Biz İsmail'la dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Yaşlılıq isminin kökü hansı nitq hissəsidir? Vaxt getsin. Getsin. Vaxt getdi. Vaxt getdi İsmail. Buyurun cavabınız. İsim. İsim. Hansı sözdür? Yaş. Yaş. Qəbul edeyim cavabınızı. Edin. Qəbul etdim. İsimdir, yaş. Düzdür. Sağ olsun. Növbəti sual. Vurğunun şeiri ilə, sənin hüsnünlə, təbiət gələcək cana, bənövşə, Səməd Vurğundan bir sitatdır. Bu şeir parçasında hansı köməkçi nitq hissəsi işlənmişdir? Vaxt getdim. Vurğunun şeiri ilə, sənin üstünlə, təbiət gələcək.
Bu şeir parçasında hansı köməkçi nit hissəsi işlənmişdi? Qoşma. Hı? Qoşma. Bircəlik qoşması. Qoşma? Ki, hansıdır qoşma? Şeiri ilə. Deməli cavabınız? Qoşma. Qoşmadır. Lə. Qoşmadır, düzdür. Və üçüncü sual, ədəbiyyatla necə daranır? Yaxşıdır. Azərbaycan ədəbiyyatına. Yaxşıdır. Bu əsər 1957-ci ildə yazılmışdı. Əsərdə o vaxtki Azərbaycan kəndinin real mənzərləri, müxtəlif taliyyəli insanlar təsvir olunmuşdu. İmran, Zeynəb, Kərim kişi, Çosa oğlu kimi obrazların iştirak etdiyi bu əsər hansıdır? Vaxt getdi. Vaxt bitdi İsmail. Buyurun cavabınız. Köməkdən istifadə edirsiniz. Köməkdən istifadə edirsiniz. Hörmətli qonaqlar, auditoriya, bilən varsa, kömək eləyən var, yoxdur. Təəssüflər olsun ki, kömək eləyən yoxdur. Buyurun, özünüz cavab verməli olacaqsınız. Bu əsər hansıdır? Dəli kür fikirləşirəm. Dəli kür fikirləşirsiniz. Onu da qəbul edərək versiyanız. Baxın da. Eləyin. Etdim. Dəli kür kimin əsəridir? Dəli kür, İsmail Işıqlı. İsmail Işıqlı. Yazıcısını düz tapmışdınız. Bu İsmail Işıqlının əsəridir. Amma dəli kür yox, ayrılan yollar əsəridir. Təəssüf. Ayrılan yollar. Təəssüf İsmail, təəssüf. Üzülməyin, sizə uğurlar arzulayırıq. Çox sağ olun, buyurun. Hörmətli tamaşaçılar, biz keçid alırıq növbəti seçim turumuza. Sual belədir. Bura Abşeronun qədim kəndlərindən biridir. Ərazisi 1043 hektardır. Bir mülahizəyə görə kənd yelçəkər ərazidə yerləşdiyi üçün mehi fəth edən yer anlamına uyğun olaraq belə adlandırılmışdır. Digər mülahizəyə əsasən kəndin adı Fatimi sözündən yaranıb. Sözü gedə bu kənd hansıdır? Vaxt getdi. Nəzrin Əliyeva. Nəzrin xanım. Mənim fikrimcə bu elə Fatmayı kəndidir. Fatmayı kənd. Bəli. Bəli, bu həqiqətən də Fatmayı kəndidir. Düzdür. Əziz tamaşaçılar, növbəti iştirakçımız Nəzrin Əliyevadır. Nəzrin xanım, buyurun. Nəzrin xanım, xoş gördük. Çox sağ olun. Uğurlar arzulayırıq sizə. Çox sağ olun. Və özünüzü təqdim edin. Mən Əliyeva Nəzrin, Bakı Dövlət İqtisadiyyat və Humanitar Kollecinin tələbəsiyəm, 3-cü kurs tələbəsi. 2015-ci ildə orta məktəbi bitirmişəm, sonra kollecə daxil olmuşam. Bu il artıq məzun oluram kollecdən. Bununla yanaşı həm də könüllü fəaliyyətlərlə məşğulam. Bir tələbə könüllü proqramı Təhsil Nazirliyinin təşəbbüsü ilə yaradılmış proqramdır. Hal-hazırda orada təcrübə könüllüsü kimi çalışıram. Boş vaxtlarımda ən səmərəli nədisi onunla məşğul oluram. Baxır vaxtda, həmin vaxt mənim üçün nə səmərəlisi onunla məşğul oluram. Mahnı oxumağı çox sevirəm. Kollecdə tədbirlər olduqca mahnılar oxuyuram. İndi isə Nəzrin xanım, oyun turundayıq. Və gəlin, mövzu seçimindən başlayaq. Buyurun. Dil və ədəbiyyat olsun. Dil və ədəbiyyat olsun. Nəzrin dil və ədəbiyyatı seçdi və biz Nəzrinlə dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Qıpqırmızı sözündə vurğu neçənci hecəyə düşür? Vaxt getsin. Bəli. Vaxt getdi. Dayansın 100 var. Bəli. Vaxt dayansın. Birinci hecə. Birinci hecə. Bəli. Mən sizə anlatmaq istədim, göstərdim. Qıpqırmızı dedim, bəli. Amma alınmadı, çünki birinci hecə düşür, düzdür.
Bu testler için yaxşı sualdır. Bəli. Onu tələffüz eləyəndə hər şey aydın olur. Növbəti suala keçək. Hərəkət və hükmün hamıya aid olduğunu bildirən cümlələr sadə cümlənin şəxsə görə hansı növünə aiddir? Vaxt getdi. Hərəkət və hükmün hamıya aid olduğunu bildirən cümlələr sadə cümlənin şəxsə görə hansı növünə aiddir? Buyurun Nəzrin xanım, vaxt bitdi. Versiyanız var? Ümumi şəxsli cümlələr. Deməli cavabınız? Ümumi şəxsli cümlələr. Ümumi şəxsli cümlə. Bəli. Qəbul edin. Düzdür cavabınız. Və üçüncü sual ədəbiyyat sualıdır, əlbəttə ki. Məktəbdə var şərafət, dəftərdə var lətafət. Cari olur qələmdən şirin-şirin hekayət. Bu misraların müəllifi 1862-1911-ci illərdə yaşamışdı. Elmin, məktəbin faydasını gənc nəslə çatdırmağa çalışan bu şair kimdir? Vaxt getdi. Vaxta dayandıra zəhmət olmasın. Dayandıra? Dayandırdı. Buyurun. Mirzə Ələkbər Sabir. Olmadı. Siz elə bir iki sual verirsiniz mənə xanım. Deməli, əmin deyirsiniz. Yox, Mirzə Ələkbər Sabir. Mirzə Ələkbər Sabir. Sabirin yaradıcılığı ilə tanışdınız? Əslində yox, çünki ədəbiyyatla o qədər də marağım yoxdur, sözün açığını deyim. Çünki mən ikinci qrup yönümlü, daha fənlərə daha çox marağım var. Ona görə ədəbiyyata çox maraq göstərməmişəm. İkinci qrup hazırlaşan insanın ədəbiyyata marağı olmamalı. Olmalıdır əslində, yəni mənim marağım yoxdur, belə deyək. Mirzə Ələkbər Sabir. Bəli. Bəli, bu Mirzə Ələkbər Sabir. Belə, Nəzrin xanım, dil və ədəbiyyat mövzusu bitdi. Növbəti mövzuya keçməliyik. Buyurun. Növbəti mövzu coğrafiya olsun. Coğrafiya olsun. Olsun coğrafiya. Nəzrin coğrafiyanı seçdi və biz Nəzrindən coğrafiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir, coğrafiyadan birinci sual. Kürün sol qolu olan bu çayın uzunluğu 121 kilometrdir. Çayın adı indiki Şəmkir-Qazax bölgəsində yerləşmiş Albaniyanın bir vilayətinin adı ilə eynidir. Sözü gedən bu çay hansıdır? Vaxt getsin. Bəli. Vaxt getdi. Vaxta dayandıra bilərik. Dayandıra bilərik. Məncə bu Girdiman çayıdır. Girdiman çayı. Bəli. Niyə belə düşünürsüz? Çünki sualın içində bir neçə məqam var. Albaniyada vilayətlər var idi. Bunlardan biri də Girdiman vilayəti idi. Mən onunla bağlı. Girdiman çayı deyirsiniz. Bəli. Qəbul edim cavabınızı. Bəli. Qəbul etdim. Nəzrin xanım, bu Girdiman çayıdır. Düzdür. Növbəti sual. Qarabağ vulkan yaylası hansı təbii vilayətdə yerləşir? Vaxt geçsin. Bəli. Vaxt getdi. Siz vilayətləri, təbii vilayətləri yadınıza salın. Qarabağ vulkan yaylasının hansı təbii vilayətdə yerləşməsini? Kiçik Qafqaz. Kiçik Qafqaz. Bəli. Qarabağ vulkan yaylası Kiçik Qafqaz təbii vilayətdə yerləşir. Düzdür. Və üçüncü sual coğrafiyadan. Soyuq iqlimin bu yarım tipi Naxçıvan Muxtar Respublikasında alçaq dağlıqdan başlamış, yüksək dağlığa dək böyük bir sahəni əhatə edir. Qapıcıq dağı ətrafı su ayrıcı zolaqdan başqa. Soyuq iqlimin bu yarım tipi hansıdır? Vaxt getdi. Soyuq iqlim bir böyük tipdir. İqlim tipi. Onun yarım tipləri də var. Vaxt bitdi Nəzrin xanım. Deməli? Köməkdən istifadə edə bilərəm.
köməkdən istifadə edə bilərsiniz, kömək eləyən olsa. Tərlan Hacızadə, mən belə düşünürəm ki, bu iki variantda qalmışam, kontinental yoxsa kəskin kontinental. Mənə gəl bu kəskin kontinental olar. Razılaşmıram. Soyuq iqlim tipinin yarım tipləri. Yay quraq keçən. Yay quraq keçən. Bəli. Deməli, siz razılaşmırsınız. Bəli. Yay quraq keçən soyuq iqlim tipi deyirsiniz. Nəzrin xanım. Bəli. Niyə özünüz cavab verməlisiniz ki? Çünki həmin an fikirləşə bilmirdim. Yaxşı ki, razılaşmadınız. Bu, yayı quraq keçən soyuq iqlim tipidir. Amma köməyiniz getdi. Biri qalır. Bəli, biri qalır. Bu, coğrafiyanın üçüncü sualı idi və mövzu seçimində diqqətli olun, Nəzrin xanım. Üçüncü mövzudur, bir kömək şansınız var. Gəlin, ümumi ilə davam edək. Risk eləyirsiniz. Tarixlə aranız yoxdur, yoxsa? Əslində, var. O qədər də bilmirəm. Yəni, dünya görüşünüz genişdirsə, ümumi mövzuda hər şeydən, hər mövzudan sual var. Olsun, ümumi. Olsun, ümumi. Nəzrin ümumi mövzunu seçdi və biz Nəzrinlə ümumi mövzuda oyunumuzu davam etdiririk. Bu heykəlin yaradılma tarixi 1982-ci ilə aiddir. Heykəl Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin qarşısında Vağzal yanı meydanda yerləşir. Sözü gedən bu heykəl kimindir? Vaxt getdi. Vağzalda yəni, vağzal meydanında. Bu heykəl kimindir? Cəfər Cabbarlının heykəli. Nəzir xanım, bu heykəl Cəfər Cabbarlının heykəlidir. Düzgün. Bu heykəl üçün materialı, yəni daşı, xüsusi vaqonda Rusiyadan gətiriblər 82-ci ildə, 81-ci ildə. Çünki yerləşmirdi standart vaqonlara. Növbəti sual. Bu mətbəx əşyası ilə divar saatının detalı eyni adlıdır. Söhbət nədən gedir? Vaxt getdi. Yəni mətbəxdə qadınların işlətdiyi bu əşya divar saatının bir detalı var. O detalla eyni adlıdır. Çünki onlar bir-birinə oxşayırlar. Vaxt bitdi, cavabınız. Kəfkir. Kəfkir. Bəli. Kəfkir nədir? Belə götürürük. Kəfkir də o deşil yeməyin götürmək üçün istifadə olunur. Qazandan böyük qaşıq. Qaşıq. Böyük qaşıq. Dəlişləri olur. Bəli, süzürlər də. Bəli, bəli. Kəfi götürürlər, kəfkir deyirlər. Ona ətin kəfin götürürlər, ona kəfkir deyirlər. Düz. Bəs saatla nə əlaqəsi var onun? Saatda da içində nəsə də o nəyəsə var. Eşidmişəm də belə deyirlər. Divar saatında? Bəli. O saniyəni ölçən sağa sola. Hə. O deşik-deşik oldu. Furanan ucu şiş dəmirlər olur. O da onu kəfkirə oxşuyur. Yox, onun dəlilləri olmur. Sadəcə kəfkirə oxşayan yumru formada olur. Deməli, kəfkir. Bəli. Bu, 8-ci sual idi, eləmi? Bu, kəfkirdir, düzdür. Nəzrin xanım. Bəli. Biz gəlib çatdıq 9-cu suala. İnşallah uğurlu olar. Sizin bir köməyiniz var. O da heç nə, yəni bir zəmanət vermir əslində. Amma bir şans kimi bir köməyiniz var. Və 9-cu sual. Metrodan yəqin ki, istifadə edirsiniz. Təbii ki. Təbii ki. Bakı metropolitenində sonuncu istifadəyə verilən yeni adlı stansiya hansıdır? Vaxt getdi. Metropolitenimizin istifadəyə verilən
sonuncu istifadə verilən stansiya. Gəlin, metronu metropolitenimizi analiz edək. Deməli, axırıncı təhvil verilən stansiyalarımız hansılardır? Götürək, kəmək götürək. İndi, onu, axırıncı sualdır. Bəli, o axırıncı sualdır. Deməli? Kömək götürək. Kömək götürürsünüz. Bilən varsa? Zəhmət olmasa. Kim? Aha. Mehdiyev Tofiq. Mənim fikrimcə bu, avtovağzaldır. Tofiqin fikrincə bu, avtovağzaldır. Bəli, razılaşıram. Razılaşırsınız. Bəli. Siz olmuşsunuz avtovağzal stansiyasında? Aha, olmuşam. Olmuşum, bəli, bəli, amma bilməyəm. Niyə inirdiniz orada? Xırdalanda oxuyuruq biz. Əcəmiyyə keçmək üçün, keçid eləmək üçün avtovağzalı metrodan istifadə edib əcəmiyyə keçmişdik. 9-cu suala gəlib çatmışıq və finaldan sizi bir sual, bir cavab ayırır. 9-cu sualda məqlub olmaq çox üzücüdür, eləmi? Çox üzücüdür, həqiqətən. Özünüz dediniz ki, metrodan istifadə eləyirəm. Metrodan istifadə eləyən insan bu sualın cavabını bilməli idi. Siz bilmədiniz. Amma Tofiq bildi və kömək elədi. Bu hafta bağıza aldı, düzdür. Təbrik edirəm sizi, buyurun. Nəzir xanım. Siz finaldasınız, finalda uğurlar arzulayırıq sizə. Çox sağ olun, çox sağ olun. Buyurun. Əziz tamaşaçılar, biz keçid alırıq növbəti seçim turumuza. Sual belədir. Bakı şəhərinin 25 kilometrliyində yerləşən bu qəsəbə 1950-ci ildə inşaatçılar qəsəbəsi kimi yaradılmışdı. Ərazisi 3168 hektardır. Rəvayətlərə görə qəsəbənin salındığı ərazi əvvəllər bataqlıq olduğu üçün oradan heyvanlar keçə bilməyərək batdığı üçün belə adlandırılmışdır. Abşeron rayonunun yeni salınmış yaşayış məntəqələrindən biri olan bu qəsəbə hansıdır? Vaxt getdi. Nailə Məmmədova. Nailə xanım. Ceyran Batan. Ceyran Batandan gedir söhbət, düzdür. Əziz tamaşaçılar, növbəti iştirakçımız Nailə Məmmədovadır. Nailə xanım, buyurun. Nailə xanım, xoş gördük. Uğurlar hazırlayırıq sizə. Çox sağ olun. Və təqdimat buyurun. Mən Məmmədova Nailə. Bakı Dövlət İqtisadiyyat və Humanitar Kollecində oxuyuram. Bank işi üzrə. Boş vaxtlarımda əsasən kitab oxumağı və şəkil çəkməyi çox sevirəm. Rəsm əsərləri çəkirsiniz, yoxsa fotoaparat mı? Rəsm əsərləri. Hansı? Portret. Portretləri. Çox maraqlıdır. Nailə xanım, sizə uğurlar və gəlin keçək mövzu seçiminə. 5 bir-birindən gözəl mövzularımız var. Buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Nailə dil və ədəbiyyatı seçdi. Biz Nailə ilə dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Bir yeni rəng alır, mil də, muğan da. Səməd Vurğundan bir sitatdır. Bu misrada tabisizlik bağlayıcılarının hansı məna növü işlənmişdi? Vaxt getdi. Bir yeni rəng alır, mil də, muğan da. Vaxt bəndirək. Bağlayıcılar. Necə? İştirak bağlayıcılar. İştirak bağlayıcıları. Hansılardır? Də, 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 də. Tamamilə doğrudur. Növbəti sual. Sarayın bütün adamları ayaq üstə əmrə müntəzir dayanmışdı. Elçindən bir sitatdır. Bu nümunədə cümlə üzlərinin ardıcıllığı necədir? Təhlil eləmək lazımdır. Vaxt getdi. Sarayın bütün adamları ayaq üstə əmrə müntəzir. Buyurun.
sarayın bütün adamları, Mübtədə, Hı-hı. Ayaq üstə, Zərf, Zərfli, Hı-hı. Əmrə müntəzir, Zərfli, Hı-hı. Dayanmışdı xəbər. Deməli, Mübtədə, Zərflik, Zərflik, Xəbər. Xəbər. Məssalam. Düzdür. Və üçüncü sual. Ədəbiyyatla necə daranız? Yaxşı. Yaxşı. Sual belədir. Nə eləyim, əlimdən nə gəlir? Atam ölübdür, bir anam ilə qalmışam əmmin ixtiyarında. Qardaşım yox, bir köməyim yox. Bu sözlər Mirzə Fətəli Axundzadənin 1851-ci ildə yazdığı əsərdə hansı obrazın dilindədir? Vaxt getdi. Mirzə Fətəli Axundzadənin 1851-ci ildə yazdığı komediyadandır, yəni. Hansı obrazın dilindəndir? Buyurun. Köməyiniz də var əslində. Köməkdən istifadə edin. Köməkdən istifadə eləmək istəyirsiniz. Buyurun, bilən varsa. Bilən var? Yoxdur kömək eləyən. Buyurun. Variantınız var? Yox. Əgər siz orta məktəbdə ədəbiyyatı yaxşı oxusaydınız, onda bilərdiniz ki, Mirzə Fətəli Axundzadə 1851-ci ildə Hekayəti Xırz Quldur Basan adlı bir əsərini, komediyasını yazmışdı və o komediyada da bir məşhur bir qadın obrazı var, onun adı Pərzaddır. Bu sualın cavabı Pərzad idi. Çox təəssüf. Nalə xanım, bu talihdir, bir yarışmadır, bir oyundur. Üzülməyin, sizə uğurlar arzulayırıq. Çox sağ olun. Biz isə keçirik növbəti seçim turumuza. Xırdalana Şəhər statusu neçənci ildə verilmişdi? Vaxt getdi. Sənan Rəhimli birinci olub, Sənan. Mənim fikrimə görə bu 2006-cı ildədir. 2006-cı il. Bəli. Xırdalana şəhər statusu 2006-cı ildə verilmişdi, düzdür. Hörmətli tamaşaçılar, yarışmamızın növbəti iştirakçısı Sənan Rəhimlidir. Sənan, buyurun. Səndən xoş gördük. Xoş gəldin. Uğurlar arzulayırıq. Çox sağ olun. Necə hiss edirsiniz özünüzə? Yaxşı. Yaxşı. Həyəcan var? Çox. Çox? Çox olmasın. Cüzi ola bilər, amma çox olmasın. Bu sizə mane ola bilər. Sizə uğurlar arzulayırıq və buyurun təqdimatdan başlayaq. Mən Rəhimli Sənan Akifoğlu, Naxçıvan Muxtar Respublikası Şəhər rayonu Gümüş kəndindənəm. Baş Dövlət İqtisadiyyat və Humanitar Kollecinin 3-cü kurs tələbəsiyəm. İxtisasım bank işidir. Bəs maraqlarınız, hobbiləriniz o haqda hiç danışmadınız? Musiqiyə qulaq asmaq, amma hobbilərim ancaq video oyunlar oynamaq. O da hobbi deyil əslində. Maraqdır sadəcə. Maraq. Sənan, oyun turumuz haqqında, qaydalarımız haqqında məlumatınız var. Yəqin ki, gəlin mövzu seçimində keçək, buyurun. Mən dil və ədəbiyyat seçirəm ilk öncə. Dil və ədəbiyyat. Sənan dil və ədəbiyyatı seçdi, biz Sənanla dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Əgər, çünki, halbuki, məsələn sözləri hansı köməkçi nitq hissəsinə aid sözlərdir? Vaxt getsin. Getsin. Vaxt getdi. Əgər, çünki, halbuki, məsələn sözləri hansı köməkçi nitq hissəsinə aid sözlərdir? Vaxt bitdi. Sənan, buyurun, cavabınız. Köməyiniz də var, Sənan. Köməyiniz var. Köməkdən istifadə edirəm. Köməkdən istifadə edirək. Buyurun, kim? Buyurun, zəhmət olmaz.
Mehdiyev Tofiq, mənim fikrimcə bu bağlayıcıdır. Tofiqin fikrincə bu bağlayıcıdır. Qəbul edirəm. Qəbul edirsiniz. Bəli. Biz də qəbul etdik. Tofiq, təşəkkür edirik sizə. Bu bağlayıcıdır, düzdür. Birinci kömə, birinci sualda elə birinci köməyinizi itirdiniz. Həyəcanı çoxdan üzrə. Həyəcanı biraz çoxdan üzrə. Gəlin həyəcanlanmayaq. Oyundu, yarışmadı, yarışmadı və ikinci suala keçək. İkinci sual belədir. Bu gücü, qüvvəti, bu cəsarəti insan hardan alır bəs birdən-birə? Bəxtər Vabzadədən bir sitatdır. Bu şeir parçasında hansı cümlə üzvü həmcinsdir? Vaxt getdi. Bu gücü, qüvvəti, bu cəsarəti insan hardan alır bəs birdən-birə? Vaxt bitdi. Mənim fikrimə görə bu tamamlıqdır. Tamamlıq? Bəli. Hansıdır həmcins? Gücü, qüvvəti, cəsarəti. Tamamlıq, düzdür. Və üçüncü sual. Ey həmdəmim, səni qana qərq eylər. Gəl, tərpətmə yaralanmış könlümü. Könlümü rədifli bu şeirin müəllifi kimdir? Vaxt getdi. Reyhan. Vaxt bitdi. Sənan, buyurun cavabınız. Mənim fikrimə görə bu Vidadidir. Vidadi? Bəli. Vidadinin adı nə idi? Molla Vəli Vidadi. Molla Vəli Vidadi. Bəli, bu Molla Vəli Vidadi idi, düzdür. Sənan, bu Bəli. Üçüncü sual idi dil və ədəbiyyatdan. O mövzunu bitirdiniz və növbəti mövzuya keçməliyik. Buyurun. Növbəti mövzu coğrafiya olsun. Coğrafiya olsun. Sənan coğrafiyanı seçdi və biz Sənanla coğrafiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Bu çay Dağıstan ərazisində 3600 metr Luton dağı mütləq yüksəklikdən başlayır və Xəzər dənizinə tökülür. Uzunluğu 216 kilometrdir və Azərbaycanın şimal-şərqində ən iri çaydır. Sözü gedən bu çay hansıdır? Vaxt getsin. Getsin. Vaxt getdi. Dağıstan ərazisində yüksəklikdən başlayır və Xəzər dənizinə tökülür və şimal şərqində ən Mənim fikrimə görə bu Samur çayıdır. Samur çayı. Bəli. Bəli, bu Samur çayıdır. Növbəti sual. Böyük Qafqaz təbii vilayətində olan hansı landşaft tipi Naxçıvan, Orta Araz təbii vilayətində yoxdur? Vaxt getdi. Böyük Qafqazda olan hansı landşaft tipi Naxçıvan təbii vilayətində yoxdur? Dağ çöllər ola bilər. Dağ çöllər, dağ çöllər ola bilər. Landşaft tipi Naxçıvanda yoxdur. Köməkdən istifadə edirəm. Bəli. Köməkdən istifadə eləmək istəyir Sənan və biz müraciət edirik bizim auditoriyamıza. Müraciət edirik, amma xeyri yoxdur. Özünüz Naxçıvan zonasından istəyirsiniz. Deməli, Böyük Qafqaz təbii vilayətində bu iqlim tipi var. Naxçıvanda isə yoxdur. Hansı iqlim tipləri var? Meşəlik. Meşəlik. Dağ meşələri, dağ çölləri. Aha. Kiçik, Böyük Qafqazda var? Bəli. Naxçıvanda? Yoxdur. Deməli cavabınız? Dağ meşələri, meşəlik, çöllük, dağ meşələri. Dağ meşələri. Bəli. Qəbul edeyim? Bəli. Qəbul etdim. Sənan, Naxçıvan təbii vilayətində dağ meşələri tipi yoxdur. Düzdür.
Və üçüncü sual. Qarabağ silsiləsinin ən yüksək zirvəsi hansı zirvədir? Vaxt getdi. Qarabağ silsiləsinin ən yüksək zirvəsi. İştirakçılara soruşa bilərəm. Kimdən? İştirakçılara. Yəni kömək götürmək istəyirsiniz? Bəli. Bəli, götürə bilərsiniz köməyi. Kömək eləyən var da. Mürsəlli qiyamət mənim fikrimizə bu bazar düzüdür. Necə? Bazar düzü. Bazar düzü? Bazar düzü Böyük Qafqaz. Sənan deyir ki, bazar düzü Böyük Qafqazda. Çox sağ olun, versiyanıza görə əyləşin. Bir köməyiniz də getdi və köməyiniz yoxdur, deyəsən. Bəs Qarabağ silsiləsinin ən yüksək zirvəsi hansı zirvədir? Bu, faktoloji sualdır. Onu siz... Dəqiqliyinə bilə bilmərəm. Hə? Dəqiqliyinə bilə bilmərəm. Haradasa fikirləşib tapmaq olar. Fikirləşib tapa bilsəz, tapın. Murovdağ. Murovdağ. Cavabınız? Bəli, Murovdağ. Murovdağ. Qəbul edeyim? Bəli. Etdim. Amma sizə deyim ki, bu Murovdağ deyil. 2725 metr yüksəkliyi olan Böyük Kirsdir. Böyük Kirs. Böyük Kirs. Çox təəssüf. Sənan, buyurun. Təəssüflər olsun ki, oyundurumuzu tərk edirsiniz. Amma bu bir oyundur, bir yarışmadır. Üzür mü? Sizə uğurlar arzulayırıq. Çox sağ olun. Buyurun. Hörmətli tamaşaçılar və biz keçirik sonuncu seçim turumuza. Bu kənd 17-ci əsrin ortalarında dəniz suyunun qalxması bəzi mənbələrdə güclü zəlzələ nəticəsində batmışdı. Əhali indi aşağı baş adlanan yerdə məskunlaşmışdı. Yeni tikilmiş evlər farsçadan tərcümədə təzə evlər adlandırılmışdı ki, bu da sonradan kəndin indiki adı kimi səslənmişdi. Haqqında danışdığımız bu kənd hansıdır? Vaxt getdi. Səkinə İsmailova birinci olub. Səkinə xanım. Novxanı. Hə? Novxanı. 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 Bəli, bu Novxanıdır, düzdür. Hörmətli tamaşaçılar, növbəti iştirakçımız Səkinə İsmailovadır. Səkinə xanım, buyurun. Səkinə xanım, salamlayırıq sizi. Necəsiz? Yaxşısı, necəsiz? Sağ olun, uğurlar arzulayırıq sizə və özünüzü təqdim edin, zəhmət olmasın. Mən İsmailova Səkinə, Bakı Dövlət İqtisadiyyat və Humanitar Kollecinin mühasibatçot fakültəsində təhsil alıram. Maraqlarım piyano çalmaq, boş vaxtlarımda kitab oxumaqdır. Piyano sinifinə getmişsiniz, yoxsa? Bəli, piyanistəm. Aha, hətta. Aydındır. Ən çox sevdiyiniz bəstəkarların əsərləri? Ən çox Bachın əsərlərinin. Ondan sonra Chopin. Bu qədər. Aydındır. Niyə davam elətdirmədiniz bəs? Marağım deyildi o qədər. Aha, aydındır. Səkinə xanım, sizə uğurlar və gəlin keçə mövzu seçiminə. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Səkinə dil və ədəbiyyatı seçdi və biz Səkinə ilə dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Onunla üz-üzə gələndə çox sevindim. Bu cümlədə feili bağlama tərkibi ilə ifadə olunan cümlə üzvü hansıdır? Vaxt getsin. Getsin. Vaxt getdi. Onunla üz-üzə gələndə çox sevindim. Bu cümlədə feili bağlama tərkibi ilə ifadə olunan cümlə üzvü hansıdır? Vaxtı dayandıraq. Dayandıraq. Zərflik. Necə? Zərflik. Zərflik. Nə zərfliyi? Onunla üz-üzə gələndə. Hansı zərflikdir gələndə? Zaman zərfliyi. Zaman zərfliyidir, düzdür. Növbəti sual. Kərim o qatara minmişdi ki, gəlib bu böyük şəhərdə institut qutarsın. Bu tabili mürəkkəb cümlə zərflik budaq cümləsinin hansı növündədir?
Vaxt getdi. Dayandıraq. Köməkdən istifadə eləmək istəyirsiniz. Buyurun. Kömək eləmək istəyən var? Mehdiyev Tofiq. Mənim fikrimcə bu məqsəddir. Tofiq deyir ki, bu məqsəd bu da cümləsidir. Bəli, razılaşırsınız. Səkinə xanım, Kərim o qatara niyə minmişdi? Məqsədi nə idi? Gəlib institut qutarsın. Gəlib bu böyük şəhərdə institut qutarsın. Məqsədi var idi. Məqsəd budaq cümləsi. Tofiq, sizə təşəkkürlər. Düzdür cavabınız. Və üçüncü sual. Sual belədir. Bu şair 1905-1990-cı illərdə yaşayıb. Yaradcılığa keçən əsrin 20-30-cu illərində başlayan bu şairin Səməd Vurğunla olan dostluğu Molla Pənah Vagiflə Molla Vəli Vidadinin dostluğuna bənzədilir. Bu şair kimdir? Vaxt getdi. Səkinə xanım, sizin deyəsən bir köməyiniz də qalıb, eləmi? Cavabınız var? Yoxdur. Köməkdən istifadə eləmək istəyirsiniz. Zalda bilən varsa? Mürsəlli Qiyamət, mənim fikrimcə bu Osman Sarıvəlidir. Qiyamət deyir ki, bu Osman Sarıvəlidir. Bu şairin adı Osman Sarıvəlidir. Siz nə düşünürsünüz? Versiyam yoxdur, ona görə qəbul edir. Versiyanız yoxdur, ona görə qəbul edirsiniz. Biz də qəbul etdik. Ondan sonra Səkinə xanım, bilin ki, bu şair Osman Sarıvəlidir. Çox sağ olun. Üzdür. Və onu da bilin ki, Səkinə xanım, sizin artıq köməyiniz yoxdur. Bəli, qarşıda sizi 6 sual gözləyir və 6 suala siz özünüz cavab verməli olacaqsınız. Buyurun, mövzu seçin. Coğrafiya. Səkinə coğrafiyanı seçdi və biz coğrafiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Azərbaycan Respublikası quruda neçə ölkə ilə həmsərhəddir? 5 ölkə. 5? Hansılarla? Rusiya. İran, Türkiyə, Ermənistan, Gürcüstan. Gürcüstan. Belə. Azərbaycan Respublikası quruda 5 ölkə ilə həmsərhəddir. Düzdür. Keçək növbəti suala. Bu zirvə Baş Qafqaz su ayırıcı silsiləsində yerləşir. Hündürlüyü 4191 metrdir. Adətən çox güclü, xeyli davam edən küləyi də el arasında məhz belə adlandırırlar. Söhbət hansı zirvədən gedir? Vaxt getdi. Söhbət hansı zirvədən gedir Səkinə xanım? Cavabınız var? Yoxdur cavabınız. Çox təəssüf. El arasında da məhz belə adlanan, yəni güclü, xeyli davam edən küləyə tufan deyirlər. Tufandağ. Tufandağ. Təəssüf. Səkinə xanım, təşəkkür edirik. Uğurlar sizə. Buyurun. Hörmətli tamaşaçılar, beləliklə bir finalçımızla biz keçid alırıq final turumuza. Beləliklə, final. Hörmətli tamaşaçılar, biz final turundayıq və bugünkü yarışmamızın finalında bir intellektualımız, bir iştirakçımız var. Mən Nəzrin Əliyevanı final turumuza dəvət edirəm. Buyurun, Nəzrin xanım. Nəzrin xanım, finala gəlib çatmağınız münasibəti ilə təbrik edirik sizi və finalda uğurlar arzulayıram. Çox sağ olun. Əslində, final turumuzun öz qaydaları var.
Amma siz bugün finalda tək olduğunuz üçün qaydalarımız belə olacaq. Mən final sualını səsləndirəcəm sizə. Hı-hı. 20 saniyə vaxt verəcəm düşünməyə. Bəli. Və sonra sizdən cavab istəyəcəm. Bəli. Vəssalam. Final turumuzda kömək şanslarınız yoxdur. Bəli. Yalnız öz biliklərinizə güvənib cavab verməli olacaqsınız. Bəli. Hazırsınızsa? Bəli. Final sualı. Nəzrin xan, bu şəkilli sualdır. Şəkildə gördüyünüz bu xanım görkəmli aktrisalarımızdan biridir. Cəmi 56 il ömür yaşamış bu xanım 1974-cü ildə Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin dram və kino aktyorluğu fakültəsini bitirmişdi. Daha sonra aktrisa Azərbaycan Dövlət Gənc Tamaşaçılar Teatrında fəaliyyətə başlamış və ömrünün sonuna qədər bu kollektivdə çalışmışdı. Təkcə teatr səhnəsində deyil, eləcə də televiziya tamaşalarında və filmlərində yadda qalan obrazlar yaratmışdı. Azərbaycan teatr sənətinin inkişafındakı xidmətlərinə görə 98-ci ildə Xalq Artisti Fəxri adına layiq görülən bu xanım aktrisa kimidir? Vaxt getdi. Cavabınız? Aktrisamızın adı Gülşən Qurbanova. Gülşən Qurbanova. Bəli. Nəzrin xanım, gəlin intriqanı çox saxlamayaq. Bu xanımın adı, bu bizim gözəl aktrisamızdır. Çox təəssüflər olsun ki, cavan 56 yaşında vəfat eləyib. Çox istedadlı, gözəl bir aktrisamız idi. Televiziya fəaliyyəti də var idi onun, bir neçə televiziya. Yeməli uşaq verişi aparıb, o ələ salıb belə oynadı. Verişin adı yadımda deyə, sadəcə uşaqlıqdan. Bəli, bəli. Onun çox maraqlı, gözəl televiziya layihələri də var idi. Nəmdən sevirəm, nəsinə sevirəm. Pozitiv insan idi həm də. Bu aktrisamızın adı Gülşən Qurbanovadır, düzdür. Nəzrin xanım, mən sizi təbrik edirəm. Siz bugünkü yarışmamızın qalibisiniz. Buyurun. Nəzrin xanım, sizi təbrik edirəm və sizin hədiyələriniz. Mən Azərbaycanlıyım, Milli Birlik Yarışmasının 7-ci mövsüm qalibi. Bu diplom Gənclər və İdman Nazirliyinin diplomudur. Və bir hədiyəmiz var. Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin hədiyəsi. Notebook, o da sizindir. Onu da qeyd edəyim ki, siz özü doğma Abşeron rayonunuzu ilin qalibi adı uğrunda keçiriləcək yarışmalarda təmsil edəcəksiniz və o gələcək yarışmalarda da sizə uğurlar arzulayırıq və təbii ki, sizin ürək sözlərinizi eşitmək istəyirik. Buyurun. Mən də təşəkkür edirəm belə bir yarışma keçirdiyiniz üçün, biz gəncləri burada marifləndirdiyiniz üçün minnətdaram. Çox sağ olun. Çox sağ olun, biz də sizə uğurlar arzulayırıq. Gələn görüşlərə dək. Buyurun. Alar səni qoynuna mehriban xəzər, İnci taxar boynuna narın ləpələr. Bağların cənnətdəki çiçək çiçəkdir, Buruqlar sinəndəki yanar ürəkdir. Abşeron, ay Abşeron, ömür baharım. Abşeron, ay Abşeron, odlar diyarım. Bugün Azərbaycanın gözəl diyarlarından olan Abşeron gənclərinizi tanıdıq. Onlarla birlikdə doğma diyarımıza səyahət etdik. Bu sadəcə başlanğıcdır. Qarşıda bizi yeni səyahətlər gözləyir. Çünki məqsədimiz birdir. Azərbaycanı tanıyaq və tanıdaq. Bugünlük isə bu qədər. Gələn həftə görüşənədək. Hələlik.